Reallıq isə odur ki, iki ölkə arasında danışıqlar doğru istiqamətdə gedir. Xüsusən də Xarici İşlər Nazirlərinin görüşlərinin bərpa edilməsi öz-özlüyündə ümidverici məqamdır. Ceyhun Bayramov və Ararat Mirzoyanın Almata görüşündən gözləntilər var. Artıq Azərbaycana qarşı ərazi iddiaları ilə bağlı heç bir ciddi nüansla qarşılaşmırıq. Belə bir məqamda təbii ki, tərəflərin prosesi irəli aparmaq üçün mütəmadi olaraq görüşməsi zəruridir və Almata görüşünə də biz bu çərçivədən baxırıq. Əlbəttə, Almatadan birbaşa sülh gözləmirik. Biz sülh arzuluyuruq, amma inanırıq ki, sülh istiqamətində Almata görüşündə Xarici İşlər Nazirləri razılaşdırılmamış hələ bir çox şərtlər istiqamətində mühüm, əhəmiyyətli razılıqlar əldə edə bilərlər. Məlli olduğu kimi Azərbaycan 9-cu paketi Ermənistan tərəfindən təklif edib və bu təkliflərin müzakirəsi istiqamətində Xarici İşlər Nazirləri səviyyəsində iş aparılmalıdır. Çox güman ki, ayrı-ayrı komissiyalar səviyyəsində bu proses gedir və Qazaxıstanda keçirilən görüşdə də əsas detalların müzakirəsi istiqamətində müzakirə apara bilər və ilkin razılaşmaların əldə etməsi də mümkündür. Əgər ortaq razılaşma mümkün olacaqsa, təbii ki, bu son nəticədə dövlət və hökumət başçılarının bir araya gəlməsinə və müzakirələrin davam etdirilməsinə və yaxud yekun nəticənin ortaya çıxmasına zəmin yarada bilər.